Bir sözlə möhtəşəm. Ləzzəti də göründüyü kimi var. Reseptini bölüşmək üçün tələsirdim. İnanın ki, çox bəyənəcəksiniz. İndi isə keçək hazırlanma qaydasına. Əvvəlcə yumurta və şəkər tozunu çırpıcı ilə 4-5 dəqiqə yaxşıca çırpırıq. Sonra bir stəkan qatığa yarım çay qaşığı soda əlavə edib, köpürdüb əlavə edib çırpırıq. Daha sonra duru yağı, qabartma tozunu tökürük. Daha sonra isə un, vanil və kakao əlavə edib yenidən çırpırıq. Gördüyünüz kimi xəmir alınır. Qabın diametri 18 sm, 150 dərəcədə 25-30 dəqiqə bişiririk. İndi isə kremi hazırlayaq. 3 yemək qaşığı xama, 3 yemək qaşığı krem pendir, 1 yemək qaşığı isə şəkər tozu, istəyə görə də skuşonka əlavə edib qarışdırırıq. Biskvit soyduqdan sonra üst qatını ayırıb içərisində oyuq yaratdım və həmin qırıntıları kremlə qarışdırıb həmin oyuğa yerləşdirdim. Üst qatına da qoydum, üzərinə şokolad əridib tökdüm və qırıntılardan saxlamışdım, üzərinə də dekor etdim. Və bu cür gördüyünüz kimi mini tort alınır. Hazırlayacaq olan hər kəsə nuş olsun, hələlik.